Qarşıdan gələn yeni əkin ilində də bol məhsulun təməli üçün Biləsuvarda əkinçiliklə məşğul olan fermerlərə güzəşli mineral gübrələrin verilməsinə başlanılıb. Amma fosfor ağırlıqlı kompleks gübrə olduğuna görə ölkəmizdə əsasən payız aylarında dənli bitkilərin əkini zamanı və əkin qabağı şum altına verilir. Fosforlu gübrələr bitkilərin müqavimətinin və məhsuldarlığının artırılmasında əsas rol oynayır. Normat və uyğun olaraq il ərzində hər hektara 214 kg amofos gübrəsinin verilməsi nəzərdə tutulur. 5 hektar yarım torpağım var, pay torpağım var. Mülkiyyətçiyik. Bütün mülkiyyətçilərə belə yardım edirlər. Sağ olsunlar, çox sağ olsunlar, minnətdar. Bundan qabaqki illərdə götürə bilmirdim heç zat. Ancaq 2 ildir bu iş əmələ gəlib, Allah bunu bizə qrup yaradanı, köməkli eləyənin köməyi olsun. Hə, 2 ildir əkirəm, mən bundan istifadə edirəm. Gözəl, keçənləri 45-50 sentiner bığda götürmüşdüm. Hansı ki, il bəyil, mən oradan heç 15 sentiner götürmürdüm. Səyyar satış zamanı rayonun Ağalı kənd kəndi ilə yanaşı, ətraf yaşayış məntəqələrindən onlarla fermer tələb olunan sənədləri torpaq aktı və ya çıxarış, icra nümayəndəliyindən ərizə məlumat formasını və şəxsiyyət vəsiqəsinin surətini təqdim etməklə, yerindəcə bank terminalına ödəniş edib 70% güzəşdən yararlana bilirlər. Hal-hazırda amofos gübrəsinin 1 tonu 300 manat, güzəşli şərtlərdə 300 manat olmaqla fermer bu dəqiqə hal-hazırda xidmət göstərilir. Qeyd edək ki, Agrolizing tərəfindən səyyar satış ilkini olaraq 20 ton amofos gübrəsi çıxarılıb. Ambarda kifayət qədər gübrə olduğundan torpaq mülkiyyətçilərini istənilən vaxt həmin gübrələrlə təmin etmək mümkün olacaq. Nərmin Məmmətli, Təyyar Nəsirli, Vüqar Qalibovlu, Space Biləsuvar.